Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistan tərəfi xeyli sayda itki verib. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır. Oxu24.com haber verir ki, bu barədə Azərbaycan Müdafiə Nazirliyinin açıqlamasında deyilir. Məlumata görə, aprelin 11-i Ermənistan Silahlı Qüvvələrinin bölmələri təxribat məqsədi ilə Azərbaycan ordusunun Laçın rayonu istiqamətində yerləşən döyüş mövqelərini intensiv ateşə tutub. Hərbi qulluqçularımızın sayıqlığı nəticəsində Ermənistan tərəfinin təxribatının qarşısı qətiyyətlə alınır. Bölmələrimiz tərəfindən görülən cavab tədbirləri nəticəsində Ermənistan Silahlı Qüvvələrinin bölmələri xeyli sayda itki verib. İctimaiyyəti təmkinli olmağa və yalnız rəsmi məlumatlara istinad etməyə çağırırıq, açıqlamada bildirilir.